Salam, Kanal 13 Efirində xəbərlərə baxırsınız. Kanala abunə olmağı və videoları paylaşmağı unutmayın. Gəncə hadisələrinə görə həbs olunanlardan biri 53 yaşlı Aydın Qurbanov iyulun 9-unda penitensiar xidmətin müalicə müəssisəsində vəfat edib. İyulun 10-una keçən gecə saat 1 radələrində Aydın Qurbanovun bacısı oğluna zəng edilib və dayısının öldüyü xəbər verilib. Xeyli vaxt idi ki, Aydın Qurbanovun həyat yoldaşı Məhbubə Məmmədova onun vəziyyətinin ağır olduğunu, artıq qan qusduğunu bildirir, azadlığa buraxılması üçün müxtəlif dövlət orqanlarına müraciət edirdi. Həyat yoldaşının sözlərinə görə Aydın Qurbanov həbs olunandan sonra xərçəng xəstəliyinə tutulmuşdu. Onun heç olmasa ev dustaqlığına buraxılması üçün bir neçə dəfə məhkəməyə müraciət olunmuşdu. Lakin hakim Azər Tağıyev ona demişdi ki, görürəm vəziyyətin ağırdır, ölürsən, amma səni buraxa bilmərəm. Bu da nəticəsi. Gəncə məhbusu Aydın Qurbanov penitensiar xidməti müalicə müəssisəsində dünyasını dəyişib. Bu barədə onun həyat yoldaşı məlumat verib. Onun sözlərinə görə gecə saat 1-də penitensiar xidmətdən baldızının oğluna zəng vurub. Deyiblər ki, Aydın Qurbanov rəhmətə getdi. Gəlin cənazəni aparın. Qeyd edək ki, Aydın Qurbanov 2018-ci ilin iyulunda Gəncədə baş verən olaylara görə həbs edilib. Məhbubə Qurbanova deyir ki, ona istintaq zamanı dəhşətli işgəncələr də verilib. Stat. Aydın çox sağlam adam idi. Ona o qədər tok vermişdilər ki, həbs ediləndən 10 ay sonra görüşəndə tanıya bilmədim. Əlləri əsirdi, qup-quru qurumuşdu. Məlum oldu ki, mədə xərçəngi yaranıb. Bütün bunlar işgəncələrin günlərlə aç-susuz qalmağın nəticəsi idi. Aydın Gəncədə adicə makler işləyirdi, amma onu istintaqda döyüb, güya Yunis Səfərovun terror qruplaşmasını maliyyələşdirdiyini boyuna qoymaq istəyirdilər. Günlərlə aç-susuz saxladılar, döydülər. Statın sonu. Xatırladaq ki, Aydın Qurbanovun iki övladı var. Oğlu atası həbs edilməzdən öncə Gəncə Dövlət Universitetinin 4-cü kursunda oxuyurmuş. Mərhumun həyat yoldaşı deyir ki, Aydın ailənin yeganə qazanc gətirəni idi. O həbs edildikdən sonra oğlu da oxuduğu universitetdən uzaqlaşmaq məcburiyyətində qaldı. İndi o ofisiant işləyir və evə qazanc gətirir. Üstəlik 5 ildir ki, ipoteka ilə aldıqları mənzildən də çıxarılıblar. Hal-hazırda morğun qabağındayım, gəlmişəm ərimi meydan götürməyə. 2018-ci ildə həyat yoldaşımı gəncə hadisəsindən günahsız yerə, heç bir günahı olmadan ayın 27-sində nizam polisinə aparıb, oradan da götürüb gətirdilər Bakıda banditizmə. Heç bir günahı olmadan, heç bir günahı olmadan 8 ay səsini eşitmədim, üzünü görmədim. Ağır xəstəliklə, mədə xərçəngi ilə gətirib atıblar özlərinin xəstəxanasına, intensiyala. Ondan sonra nə müharibədən sonra, nə həngamədən sonra ayda bir dəfə mənə görüş verirdilər. Ondan sonra Allah köməkləri olsun, həmin pendensialın müdiriyyəti mənim həyat yoldaşımın ağır vəziyyətini nəzərə aldılar və sonra tədricən mənim görüşümü normallaşdırdı. Onlardan mən çox razıyam, oranın həkim komandasından, oranın rəisindən. Mənim ərimi prokuratura gidi. Günahsız yerə getdim qapılarına, teleqramlar atdım. Bəlkə 1000 dənə teleqram atmışam. Hamısına, bütün prezident aparatına, prokuraturaya, ambusmana, mehribanxa, hər yerə. Qızıl xaç cəmiyyətinə, ya Avropa, hər yerə teleqramlar atmışam. Getmişəm, ayaqlarımla getmişəm qapılarına. Yalvarmışam ki, xəstədir, günahsızdır, 52 yaşı var. Ev sahibidir, ailə sahibidir, 2 dənə uşaq təhsil verib, nəvə sahibidir. Bu adamın günahı yoxdur, xəstə adamdır. Məhkəməyə qədər heç olmasa verin mənə dustaqlığına, mən onu ayağa durquzum, günahı varsa da yaparın, yenə cəzasını verin. Amma xəstəliklə ölüm hökmü verməyin mənim ərimə. Onlar mənə işlədə. 2 gün bundan əvvəl mənim ərim güclü mədəsindən qan axma oldu, qan qusdu mənim yanımda, mən orada onun da yanındaydım. Mən getdim Orxan Hacıyevin, Vüqar Nəsibovunu şərəfsizlərin, Eldar Əhmədovun o veranxanalarını Allahsızlar idarəsinə getdim ki, mənim ərim qan qusur, nə olar verin. Hara getmişdiniz? 28 mayda ağır cinayətlər idarəsində dağılmışlarına. Getdim ki, son nəfəsidir, verin bunu mənə. Aparım, heç olmasa balasının içində son nəfəsini versin, heç olmasa balasının əl-əlinə dəysin, vermədi, oğul vermədi. Dedi, gözlə məhkəməni. Dedim, günahsız yerə niyə tutdum bunu? Dedi ki, siz nə dedi mənə? Vüqar Nəsibov, mənə siz nə dedi? Üzümə dedi. Dedi ki, sənin də ərin gətirib mənə o satsaydı kimlərsə, mən sənin ərin hər hazırda çöldə olardı. Sənin ərini Ramil Qurbanov, Ramil Firidun oğlu satdığına görə
və qeyrilərini, tək mənim ərimi, qeyrilərini satdığına görə hal-hazırda azadlıqdadır. Əsl günahkar Ramil Qurbanov Firidun oğlu Gəncə sakinidir. Hal-hazırda 28 mayda güclü alıver eləyir. Bunların prokuraturanın qorumasının sayəsində. Başa düşsün, günahsız adam morqdadır, günahsız adam. Əsl günahkar çöldə Ramil Qurbanov Ramil Firidun oğlu. Hal-hazırda 28 mayda alıver eləyir. Prokurator özü, Vüqar Nəsibov özü mənə dedi. Özü mənə dedi ki, Ramil sənin ərini və qeyrilərini gətirib bura mənə təhvil verib. Ona görə günah olsa da o çöldədir, azadlıqdadır. Çünki o satqındır. O satqındır. Gəncə əhlindən, Gəncə cəmaatından nə qədər uşağın evini yıxıb salıb içəri. Bundan artıq mən nə deyim oğul? Bizim dövlət satqınlarla işləyir. Qanunlar işləmir. Qanunlar işləsəydi, cinayət olsaydı, cəzası da olardı. Cinayət olmadığına görə bax buradadır. Bax buradadır, morqdadır. Gəlmişəm, ərimi götürüb aparıb Gəncədə qəbrə qoymağa. İndi gəlsin Orxan Hacıyev, Eldar Nəsibov, o şərəfsizlər, o alçaqlar, o Eldar Əhmədov gəlsin indi məhkəməsini Gəncə səbiskar eləsin. İndi qəbrsandıqda gəlsin, məhkəmə eləsin. Onların Allah bəlasını versin. Onların Allah bəlasını versin. Hər iki cəhanda balalarından çəkdirsin. Evlatlarından çəkdirsin. Əzizlərindən çəkdirsin inşallah. Mənim balalarımın ahı, mənim ahım ölənə qədər Orxan Hacıyev sənin üstündədir. Vüqar Nəsibov sənin üstündədir. Eldar Əhmədov sənin üstündədir və Zakir Qarolov sənin üstündədir. Mənim bundan artıq deyəcək nə sözüm var ki, oğul? Mən olan oldu. Onlar mənim onurğamı qırdılar. Onlar mənim evladımın atasını aldılar əlimdən. Onlar mənim evimin çörəyini aldılar. Onlar mənim evimin dirəyini yıxdılar. Onlar məni yersiz, eşitsiz qoydular. Yurtsuz, yuvasız qoydu. Kirələr atdılar. Onlar mənim oğlumun təhsilini yarımçıq qoydular. Bundan artıq nə deyim? Bir qadına, bir anıya nə qədər pisliyə olarsa da onlar mənə elədilər bunu. Onlar mənə elədilər. Onlar manqurtdular. Onlar qan içəndilər. Onlar vəhşidirlər, onlar insan əti yer, bir də insan qanı içirlər. Onlar normal təbiətdə Allahın verdiyi neymətlə qidalana bilmirlər. Onlar manqurtdurlar oğul. Bakı Dövlət Universitetinin keçmiş rektorunun İspaniyada şərab alveri edən oğlu Anar Məmmədova səfir statusu verilib. Xatırladaq ki, bir müddət öncə illərdir Bakı Dövlət Universitetinə rektorluq edən Abel Məhərrəmov məhz oğlunun şərab biznesinə görə vəzifəsindən çıxarılmışdı. Prezident İlham Əliyev Azərbaycan Respublikasının diplomatik xidmət orqanları əməkdaşlarına diplomatik rütbələrin verilməsi haqda sərəncam imzalayıb. Diplomatik rütbə alanlar arasında Bakı Dövlət Universitetinin sabiq rektoru Abel Məhərrəmovun oğlu Azərbaycan Respublikasının İspaniyadakı səfiri Anar Məmmədov da var. Prezidentin sərəncamı ilə Anar Məhərrəmova fövqəladə və səlahiyyətli səfir diplomatik rütbəsi verilib. Xatırladaq ki, bir müddət öncə Bakı Dövlət Universitetinin sabiq rektoru Abel Məhərrəmov və oğlu Azərbaycanın İspaniyadakı fövqəladə və səlahiyyətli səfiri Anar Məmmədovun adı şərab qalmaqalında hallanmışdı ki, bunun nəticəsi olaraq Abel Məhərrəmov Bakı Dövlət Universitetinin rektor vəzifəsindən azad edilmişdi. İlun 9-da Prezident İlham Əliyev Avropa Birliyi Şurasının Prezidenti Donald Tusk ilə təkbətək görüş keçirib. Daha sonra tərəflər geniş tərkibdə görüşlər keçiriblər. İyulun 9-da Prezident İlham Əliyev Avropa Birliyi Şurasının Prezidenti Donald Tusk ilə təkbətək görüşüb. Daha sonra tərəflər geniş tərkibdə görüş keçiriblər. Dövlət başçısı Tuskun Azərbaycana son səfərindən sonra Avropa Birliyi ilə Azərbaycan arasında münasibətlərin uğurla inkişaf etdiyini söyləyib. İlham Əliyev Donald Tuskla çoxsaylı görüşlərdə uğurla inkişaf edən əməkdaşlıqla bağlı geniş spektrli məsələlərin müzakirə olunduğunu və tərəfdaşlığı yeni səviyyəyə yüksəltməyə nail olduqlarını qeyd edib. Donald Tusk Avropa Birliyi Şurasının prezidenti qismində Bakıya son səfər olduğunu deyib. Stat, mənim niyyətim Avropada bizim hamımız üçün sizin ölkənizlə mümkün qədər ən yaxşı əlaqələrə sahib olmağın nə dərəcədə mühüm olduğunu vurğulamaqdan ibarətdir. Statın sonu. Rus generalı təcili görüş üçün Azərbaycana gəldi. O, NATO-nun Avropadakı müttəfiq qüvvələri komandanlığının rəhbəri Donald Walters ilə görüşəcək. Bununla yanaşı, Valeri Gerasimov Azərbaycanın hərbi siyasi rəhbərliyi ilə danışıqlar aparmağı planlaşdırır.
Rusiya Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Valeri Gerasimov Azərbaycana işgüzar səfərə gəlib. Baş Qərargah rəisi ordu generalı Valeri Gerasimov Bakıda olduğu müddətdə NATO-nun Avropadakı müttəfiq qüvvələri komandanlığının rəhbəri Todd Wilters ilə görüşəcək. Bununla yanaşı Valeri Azərbaycanın hərbi siyasi rəhbərliyi ilə danışıqlar aparmağı planlaşdırır. Xatırladaq ki, ötən ilin dekabr ayında Rusiya Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Valeri Gerasimov NATO müttəfiq qüvvələrinin Avropadakı baş komandanı Curtis Skaparotti ilə Bakıda görüşüb. Rusiya Baş Qərargah rəisi ilə ABŞ, habelə NATO komandaları arasında bundan əvvəl də Bakıda dəfələrlə danışıqlar olub. Azərbaycan Liberal Partiyasının lideri Lalə Şövkət bütün Azərbaycanı barışdırmaq, birləşdirmək barədə böyük plan hazırlayıb. Lakin iqtidarın içərisində bəzi qüvvələr var ki, bu planın baş tutmasını istəmir. Əvəz Temirxan belə deyir. Keçmiş dövlət katibi Azərbaycan Liberal Partiyasının lideri Lalə Şövkət Hacıyeva uzun müddətdir ki, ictimaiyyət arasında görünmür. Onun sabiq prezident Ayaz Mütəllibovun xanımının dəfn mərasimində iştirak etməməsi də nəzərdən qaçmadı. Lalə xanımın xeyli zamandır ki, mediyadan uzaq olmasının səbəbi nədir? Qarşıda nə kimi planlar var? Bu barədə Lalə Şövkətin yaxın silahdaşı Əvəz Temirxan danışıb. Əvəz Temirxan bildirib ki, Lalə Şövkətin siyasi taktikası mətbuatsız işləməkdir və hazırda onun böyük planı var. Mətbuata böyük hörməti olsa da, o media ilə işləmir. Lalə Şövkət başda olmaqla Liberal Partiyada tarixdə görünməmiş böyük bir siyasi barışı planı hazırlanır deyə Əvəz Temirxan bildirib. Zelenski 71 rayon administrasiyası rəhbərlərini işdən çıxardıb. Buna səbəb kimi Ukraynanın 5-ci prezidenti Petro Poroshenkonun səlahiyyət müddətinin bitməsi göstərilir. Ukrayna prezidenti Vladimir Zelenski ilun 9-da 71 rayon dövlət administrasiyası rəhbərini işdən çıxarıb. Müvafiq sərəncam dövlət başçısının saytında yerləşdirilib. Buna səbəb kimi Ukraynanın 5-ci prezidenti Petro Poroshenkonun səlahiyyət müddətinin bitməsi göstərilir. Bir qədər əvvəl Zelenski hökumətin razılığı ilə vilayət dövlət administrasiyasının əksər rəhbərlərini işdən çıxararaq yenilərini təyin etmişdi. Prezident komandasına verilən məlumata əsasən administrasiya rəhbərliyinin seçilməsi şəffaf müsahibə yolu ilə olmalı idi. Lakin sonradan vaxt çatışmamazlığı səbəbindən bu ideyadan imtina edilib. Almaniya kansleri Angela Merkel rəsmi görüş zamanı yenidən titrəyib. Bu dəfə Berlində Finlandiyanın baş naziri ilə rəsmi görüş zamanı titrəməyə başlayıb. Almaniya kansleri Angela Merkel rəsmi görüş zamanı yenidən titrəyib. Bu hal 3 həftə ərzində artıq 3-cü dəfədir ki, baş verib. Bu barədə Reuters agentliyi məlumat yayıb. Angela Merkel bu həftə Berlində Finlandiyanın baş naziri Antti Rinne ilə rəsmi görüşü zamanı titrəməyə başlayıb. Həmin kadrlar Twitter səhifəsində paylaşılıb. Videoda kanslerin Finlandiyalı nazirlə yan-bayan dayanarkən necə titrədiyi aydın görünür. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər, sabah görüşmək ümidi ilə hələlik.